Bildiyiniz kimi sabiq Səhiyyə Naziri Əli İnsanov siyasi partiya yaratdığını bəyan etdi. Əli İnsanovun siyasətə qatılmasını necə qiymətləndirirsiniz? Müxalifətin güclənməsi və təşəbbüsü ələ alması baxımından Əli İnsanov nələri dəyişdirə bilər? Hesab etmirəm ki, ciddi nələrsə ola bilər, ciddi nələrsə dəyişə bilər. Bir qrupadan da, kiçik, bəlli bir sayda bir qrupadan da orada toparlanacaq. Orada siyasi arzu və istəklərini göstərməyə çalışacaqlar. Effektini cəmiyyət üçün, dövlət üçün, demokratiya üçün ciddi gözləmək. Son zamanlar dövlət başçısı İlham Əliyev çıxışlarında 1992-1993-cü illərdə hakimiyyətdə olmuş şəxsləri tənqid etməyə başlayıb. Sizcə prezidentin bu tənqidləri nəyə hesablanıb? Deyəsən, hakimiyyət indiki müxalifətdən məmnundur. Çox məmnundur və bəzən görürük ki, müxalifətin o hissəsini cəmiyyətin başqa təbəqələrdə ciddi şəkildə vurur. Ona görə biraz hədəf göstərir ki, elə müxalifət onlardır, siyahıda qalsınlar, ortada qalsınlar və mağaza elektoratda publik təbliğatdan dolayı onların yanında olsun. Ona görə də hələ hakimiyyət saxlayıb. 93-cü ildən bu yana qədər yeni müxalifət var da, amma prosesin özünün aktual olması və demək, ciddi şəkildə vüsət alınması, köhnələrin siyasi səhnədə getməməsi üçün Azərbaycan iqtidarı nə desən idi, bu da növbəti cəhətlərdən biridir. Diqqət etsəniz, nə olur, yeni müxalifət onsuz da yaranır, yeni düşüncəli insanlardan proses gedir ciddi şəkildə. Hakimiyyət dərhal anons verir ki, yeni müxalifət yaranmalıdır. Yaranan yeni müxalifət hakimiyyət dediyi üçün ictimai rəydə gözdən düşür. Köhnə müxalifət sərt tənqid olunur. Onlar da nəzər diqqətdə biraz yuxarı qalxırlar, yeni təbəqat üsulları əldə edirlər və beləliklə də köhnələrin davası sürür. Biz hesab edirik, köhnələrin davası da yox, olmamışıq. Bundan sonra da olmayacaq, amma Azərbaycanda mütləq Azərbaycanı dəyişdirən bir siyasi gücə çevriləcək. Yeni yaranan siyasi təşkilatlara qarşı həm hakimiyyətin, həm də ənənəvi müxalifətin münasibətinin mənfi olduğu müşahidə olunur və həmin təşkilatlar sosial şəbəkələrdə total hücumlara məruz qalır. Sizcə yeni yaranan siyasi təşkilatlar bu maneələri aşıb real güc ortaya qoya biləcəklər? Heç kimi yerinə vermək istəmir. Nə iqtidar yerinə vermək istəmir, nə də köhnə müxalifət yerinə təhvil vermək istəmir. Yerlərindən hər dərəcədə məmnun olmasalar da hər halda məmnundurlar və o məmnunluq hissi də yerlərini müdafiə etmək üçün çaba göstərməyə məcbur edir onları. Amma tarix dəyişir və mütləqdə Azərbaycanda da siyasi qüvvənin yeri və ruhu dəyişəcək. Fransa və İtaliyada Ermənistanın başnaziri Nikol Paşinyanın qarşısına ictimai fəal Bəxtiyar Hacıyev və hakimiyyət yönlü bloger kimi tanınan Ata Abdullayev çıxaraq ona suallar ünvanladı. Sizin hər iki məqama münasibətinizi bilmək maraqlı olardı. Mən Bəxtiyarın imkandan, fürsətdən doğrudan dəyərləndirməsinə, fürsət imkanı doğru istifadə etdiyinə görə təşəkkür edirəm. Amma Ata Abdullayevin çıxışı, dilitant çıxışı, mövqeyi, səhv, retorikası olduqca yanlış idi və ondan Azərbaycan tərəfi o cümlədən də köyüklə təbliğat ziyan gördük. Bəxtiyar Hacıyevə isə təşəkkür edirəm. Ramiz Mehdiyevlə sizin münasibətləriniz bildiyimiz qədərilə yaxşı olmayıb. Ramiz Mehdiyevin prezident administrasiyasının rəhbəri vəzifəsindən çıxarılmasını necə qarşıladınız? Ramiz Mehdiyev çoxdan getməli idi, gec getdi. Amma münasibətlər məsələsinə qalanda bugün Ramiz Mehdiyevi çox sevirəm. Dünən Ramiz Mehdiyevi sevmədiyim, sevməməyimin səbəbi bircə görəvini doğru dürüst və Azərbaycan cəmiyyəti üçün xeyirli yerinə yetirmir. Bu qədər. Bugün mən Ramiz Mehdiyev akademiyanın prezidenti kimi vəzifəsini yerinə yetirməyəcək. O sahədə tənqid edəcəm. Amma ümumiyyətlə təqavülə getmiş olsaydı, onu daha çox sevəm. Ramiz Mehdiyevi siyasətçi və dövlət xadimi kimi necə xarakterizə edərdiniz? Mən hər halda xoş söz deməyə bir səbəb var. Parlament seçkiləri ilə bağlı planlarınız necədir? Başqa müxalifət partiyaları ilə bir araya gəlib, vahid komanda şəklində seçkilərə qatılmaq mümkündürmü? Mən demokratiya üçün bir araya gəlməyin tərəfdarıyam. Namizəd və namizədin qələbəsi üçün yox. Demokratiya üçün bir arada olmaq istəyən, istənilən Azərbaycanda siyasi təşkilat və yaxud da ictimai siyasi fiqurlarla bu məsələni müzakirə etməyə hazırıq. Demokratiyanın qələbəsi üçün isə elə bir çox şey lazım deyil. Kiçici öhdəliklər var, hər kəs o öhdəliyə sona qədər dürüstcəsinə rəyət etməlidir.
bizdən asılı deyil təkcə. Mənim hədəfim o olar ki, parlamentdə bütövlükdə Ümid Partiyası və onun namizədləri qələbə çalsın. Bu demokratik prosesdən, bu hadisələrin dinamikasından, bu müxalifətin ümumən seçki abahvası yaratmaq imkanlarından, seçicinin bu prosesə marağının artırılmasından çox asılıdır. Mən hakimiyyət tərəfi saymadım ki, demokratik seçki keçirmək istəyi və s. zaten bilirəm ki, bunlar olası deyil. Amma əsas müxalifətin seçicini bu prosesə necə hazırlaması, dinamikanı artırmaq üçün çalışacaqlar, yoxsa dinamikanı azaltmaq və boykot taktikası üçün, bax, bu önəmlidir. Dinamika artacaqsa bizim uğurlarımız çox olacaq. Dinamikanı azaltmağa çalışacaqlarsa biz də cüzi nəticələr əldə edə biləcəyik. 2015-ci ildə parlament seçkilərində Araz Əlizadəni rəqib namizəd kimi çıxarmışdılar. Sonda Araz Əlizadəyə mandat verildi. Hakimiyyətdə son kadr dəyişikliklərindən sonra bu dəfə də sizin ən azından deputat seçilməyinizə mani ola bilərlərmi? Araz Əlizadə mənim rəqibim olmayıb. Araz Əlizadə hakimiyyətin təyin etmək istədiyi deputat olub. Sabah da təyin etmək istədiyi deputat olacaqsa, eyvallah. Mən seçicilərimlə münasibətdən və onların mənə münasibətindən hər zaman məmnun qalmışam. Biz proses aparırıq. Mənim qələbəm, digərinin qələbəsi, bunlardan daha önəmlisi insanların seçməyə, seçilməyə inamlarının artırılması və bu ölkədə hər şeyin seçki ilə baş verəcəyinə və dəyişikliklərin də kilid prosesinin seçki olduğuna inanmalarıdır. Onun üçün mübarizəmiz davam edir. Son kadr dəyişikliklərindən sonra hakimiyyətdə siyasi, iqtisadi və s. sahələrdə yumşalmalar olacağı ilə bağlı mesajlar verilir. Sizin gözləntiləriniz necədir? Bunu deyən adamlar hakimiyyətə pislik edirlər, yaxşılıq etmirlər. Onda əvvəlcə sual versinlər, niyə sərt idilər, niyə yumşalmaq istəyirlər və nəyə yumşaltmaq istəyirlər. Və sizlər uzunu biz deyəndə ki, hər şey sərtdir, bu cür bu ritorika olmaz, etiraz edirdilər, deyirdilər, bu belə deyil. Əgər kimsə onu deyirsə ki, bundan sonra yumşalma olacaq, qanuna müvafiq olacaq hər şey, bir düşünsünlər ki, o fəaliyyətlərlə və dedikləri ilə olduqları komandaya ziyan vururlar, xeyir vermirlər. Hazırda ölkə bələdiyyə seçkiləri ərəfəsindədir. Seçkidə iştirak edən namizədlərinizə qarşı rəsmi qurumların münasibəti necədir? Hansısa təzyiqlərlə qarşılaşmışsınız? Var, mən demişəm, ayın sonunda yəqin ki, hesabatımız olacaq birinci mərhələ üçün. Kənd icra nümayəndələrindən tutmuş, rayon icra hakimiyyəti və dairə sədrlərinə qədər namizədliklərinin geri götürülməsi adamların prosesdə iştirak etməməsi üçün xeyli dərəcədə baskılar olub, xeyli dərəcədə namizədlər geri götürüb.